Her kim ki kızlardan gizlincə kəsir, kızlara silahsı düşürlər əsir. Nəsiyyət etmək onlara təsir, əsri olmuşlar gənclər şəhvətin. Yalan deyil bunu dansa da hər kim, qəlbinin səsinə olmayır hakim. Qızlar da güya ki qanmayır hincim, qızların qəlbinə yol tapmaq çətin. Qız ki baxdı onun bunun sözünə, uzaq dolan durar sənin üzünə. Belə qızı gəl tər tutma özünə, heç puç olar hər arzun hər niyyətin. Bu fikrimə siz nə deyirsiniz deyin, sevgidə ürək yox işlərsə beyin. İki gənci bədbəxt edər valideyin, heç yolu yox sevgidə siyasətin. Yaraşmır ədalət sənə qəm kədər, nə yazıb olacaq qəzavı qədər. Gəncliyini gəl keçirməsən hədər, halal süd əmən qız bilər qiymətin. Allah üçün əmən qız bilər deyilir.